Geyimimiz, hüququmuz biridir. Şagirdidir hamımızın adı da. Elə bil ki boyumuzda eynidir. Aman Allah nə xoşbəxtlik biz onda. Bir müəllim töhmətiydi dərdimiz. Bir töhmətdən için yanardı. Hələ onda bilmirdik ki bunu biz. Bir gün necə həsrət ilə anarıq. Dünya hələ bizim üçün nağıldı. Min arzuyla alışırdıq, yanırdıq. Özümüzü biz hamıdan ağır, özümüzü nə bəxtəvər sanırdıq. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Hələ onda bu dünyanın şərindən, yalanından xəbərimiz yox idi. Qəm qüssəmiz, kədərimiz bir damcı. Hələ onda sevincimiz çox idi. Yazılanı bir silgiyle pozmaqdayıq. Bizim üçün nə asandı, nə asan. Xəbərsizdik ömrümüzə biz hələ. Taley yazan pozulmayan yazıdan. Dünya hələ bizim üçün nağıldı. Min arzuyla alışırdıq, yanırdıq. Özümüzü biz hamıdan ağır, özümüzü nə bəxtəvər sanırdıq. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Ən təmiz arzulu günləri. Ən təmiz arzulu günləri.
Ha o da. Zeynep, Kara geçse Zeynep benim yanıma geleceksiniz. Ha yok, bu vakti merdane de. Hiçbir yok. Yok bezey düzey işiyle meşguldurlar. Sen o tarafından görüşme. Ben bu tarafından. Hoş gördük. Hoş gördük. Hoş gördük. Ay güzeller, güzeller, güzeller. Hoş gördük. Neden sen güzeller? Şaka buracık böyle oracık kalacak. Yəqin gələrlər. Gelirsin de təşkil bank gələcək. Gələrlər, biz saatın içə demişik, saat Onun yarısını. onun yarısı, sadəcə ona qalır. Qeyf verməm səni. Ona qalır. Gələn yox. Bir 60 dəqiqə qabaqdan pul verəm. Pulumu qaytar. Kendine yağa bana bu. Derler Mehdi Kazım. Sola kandıra bastı. Şu gücüne. Vallahi olmayanlara versin. Sevişli. Aile, aileler. Salamatçılıq, yaxşılıq. Aileler bununki tərbəldir. Yaxşıdır. Bununki təmbəl. Sağ olun, Allah istəyərəm. Ben ne bileyim, ben çok Çəkirəm şaşırlar. Ərmuz düşər olsun, olsun, gələn də qoyaq. Hep yine gelmişəm, 2 il. 38 yaşında. Şunu var belə inşallah benim. 30'ya çıxam mən. Çıxam mənim istəmirəm. Korkular 30 evlenmeye. kadar olurdum, gəlirdim. Ancaq Dedesi çeken zulmü görüp buradan kəndə gedəcəm elə. Deyirəm elə ilan gəzdirəm sultasın. Vaxtda ilan gəzdirənlər olur. Yadınızda mı? Seyitlər zat adına Seyit zat deyirlər. Bizə baxma, bizə. Ölçünlər, bitişirlər. Ona görə hələ. Mənki də Hayır cemaat, mən deyirəm, ay şükür gülləri qızlara, bizim qızlar. O güllər utansınlar ki, onlardan da qəşəngləri var. O gün olsun belə gözəl, Çox sağ olun, bundan da gözəl buketlər çox sağ olun. bağlatdıraq gərək balalarımızın İnşallah, teyzlərə. Düzdür, bəzi səbəblərdən ötürü sən də yanda iqtidarıyam, gələnmə də. Elə bir moment oldu. Yox, elə bir moment oldu ki, vallahi heç onun belə heç güvən. Elə baxıram, bunların da qoydu. Çox baxır. Bak çoktan görmedik, biz bir adam getirmişim. Hasan da bunu görmedi. Çok sağ olun. Gerçekten Öptüğünüzde görüşeceğiz. Bak görüşürüz. Ailesine sana hoş bulduk. Sana şöyle kan yazar. Tamam. Sen de tanıdın. Yok ama sen de kurtuldun da yani. Geleceği uşaqlarımızla. Bak ne tertler. Rabbim soruşsun. Sevda Hanım'a işimiz geldi. Allah Şam'ımız.
Parama tam puluna bak. Böyle olur. Ver, Ben usta kadından bu sensiz indi öyle şey olur. Ne ters sen ilde 2 defa ben var sen. Hemen. Şuna bak. Şefim güzel. Güzel. Şefim güzel. Olsa mezbeli günlerimizi Sen bir yerde bir derse çektireyim. yerde çekip çektireyim. Ama şekilde Öğlenden sonra Şu evvel konaqlıq fikirləşdim şeydə. Sonra birdən fikirləşdim ki, ölmənə aldım. kıymetler de bilmişsen de ne kıymetler olacak o vakit. Altın çünkü yok bir şey değil. Sen uşaqlardan maraqlan geri Mais'ten, sonra öbürlərdən dediniz Ümmət Hafiz gələcək, Nazim gələcək. Nazım babayım dedi, sağda dizmiyəm, ora gələcəm. Sonra maaşla dedi. Bu yaxınlarda Gözleri kadın gəl. 50'lik keçirdi. Bir üstündən alsın 50'liyi. Gözleyirik. 35 nefer gelmişti. Hele gelmek isteyenler de var idi biraz alınmadı neyse. Yani toplamışız bir 50 nefer. 73 nefer, 72 nefer kalmış olur. 3 grupuydu yani. Onu 50 neferi saksalamak öbürlerine əlaqə saxladıq, elə orada görüntülü danışıqlar yoldaşlarına. Bir xeyli vaxt keçirdik. Saat təxminən 12-dən axşam saat 6-ya Nəqsi kəz biz oranı seçmişik Bakını. Hamı ora gələ bilir. Kubadan gələn var, maksimumdan beri. Ben dünden ben 10 kilometre yol getiriyorsun. Allah hoş Allah tez uğramaz. Tez uğraşılmasın abi. Adama Allah değmesin kalanlara. Yok ben dedim orada. Yoluna koy. Yok, benden yoluna koymak oluyor. Size ne var? Seyfullah gelir. Dayanmışsın orada. Olabilir. İşten geldiler. Şimdi Sağ ol Allah için. Yapışır Allah sana. Görüşmeye geldik. Görüşmeye geldik. Sen neydin sen? Ev işi. İnsanlar Aham işten geldi, biz işten bitmiyor. Yaz gelene Salam, salam. Efendim, salam.
Ay salam aleyküm. Bizim açması bizim açması yaptım. Evi yok, evi yok. Thank
Hoş geldin. Hoş gördük. Geçen sene. Güzel güzel. Oldu, mənə parçalı bir Böyle gördük. Anca yığılınca eleyince. Sağ soruşlar demişe sen. Gel kapı içeride oturmuş. İçeri bırak. Ağır gelin beni. Salam aleyküm. Nasıl bakıb olama lazım. Nasıl geçsin, bir gəlsin. Tək gəlməsin. Sağ ayağına. Sağ ayağına gəlsin. Allah şəhidlərimizə gəlir. Şəhidlərimiz gəlir. Sabirabatın. Biri dua eləyirdi, dedi ki, əsəlükə xeyrə mə tusəl. Belə dua elədi. Dedi, Allah səndən istənilə bilən ən üstün şey istəyirəm. Peyğəmbər buyurdu ki, əgər duan qəbuldursa şəhid olacaqsın. Ondan üstün bir şey. İstənilə bilən ən üstün şey bu. Mən şəhidə ah elə qəlbdən gələn ahnalə kimi, şəhidə ağlayan göz yaşı var icadə kimi, vətən uğrunda boyandım qana allalə kimi. Qanlı güllər qəbrin üstündə nə acizdi şəhid. Qanlı güllər qəbrin üstündə nə acizdi şəhid. Əfsus bu günlərə ötən aylara. Əfsus bu günlərə ötən aylara. Yetmədim taleydə yetəm paylara. Özümü qərq etdim coşqun çaylara. Mən sevdirəm, bilmədim sənə. Özümü sevdirəm, bilmədim sənə.
Şəklin uzun aldı, da o şəklin uzun aldı. Şöyle. Bak denk. Bu şəklin uzun Tarih dersi başlayın, gəlin. Keçdiyinə görə zaten. Yok, bilirəm. Təmsil olmağı var. Əmək edir. Bəs yaxşı. Direktor qanunu deyir. Mən buranın ləhmələndə. Etirazım var, neyse, nədir? Yox, Hasan qanunu deyir. Bazı kimin var? Bazı otaq deyir. Beynimdə mənim var, indi bunu başa salabilirim. Bilmədim, şəkil çəkərlər. Nə deyim, axır başa salabilirim. Her yerdeki değerli insanlar. O başta almak değil. Bu koydum sen yemek. Ne bu koydum? Bu bekleyeceğim. Neyse. Ne daha yeni baktım. Orada görünür artık. Sen görünmüyor. O beyninde o da rahatsız değil. Sonra dedi ki, ben de otağıma serbest verir. Dedi otağıma serbest verirsen, yoldan sonrasın hemen almış dedi. Bir de böyle şehir geldim gördüm, arkam eliymiş. Arka tarafı bütün. Demek eliydi de böyle, bir de böyle. Dersen yetişirsen icazı aldın. Hadi hele o başına gelmedi. Dedim, Abdullah. dedi ki, bak. Olur hocam. Yaşlandı. Ben üzerinde ben mektebi tutarım. Buradan gelene kadar o yerindeyim. Her hamsi yerim. O
Ondan sonra mən bir dəfə 90-cı ildə axırıncı orada dərs deyib. 91-91 Qarışıq var. Hə, bax, o vaxtlar idi. Ondan sonra məktəbə uşaq gəlmədi. Məktəbə uşaq gəlmədi. Əmək-əqiyyat da azaldı. Deməli, mən bir dəfə bir aylıq maaşımı alırdım, baxdım, bir aylıq maaş alıram, bir maşın, bir bax benzin pulu. 90-91-ci illərə gəldim, ondan sonra para gəlmədi. Ondan sonra çıxdım, getdim Rusiyaya, oğlum yanına, 6-7 il o da 98-ci ildə gəldim, 98-də gəldim, 2 nömrəli məktəbə. Həmin 2 nömrəli məktəbə bitirmişim. O vaxtda rahatlıdır da, onda düzəldim elə işə. Gəldiyim il, paşam əldə dedim. İyunun birindən bu saat hesabı deyilir. Bu nə tərəf? Bu nə başı idi? Yox, müəllimlərsə onun fərqi yox. Müəllim olsa sadə hesab alır. Müəllim olsa sadə hesab alır. Amma digər işçilərə eləyər. Yox, azalma yox. Tüyüzü də olsa biraz artıq. Azalma inanmıdır. Müəllimlər olsa sadə hesab alır. Mən açmışım. Bir açıq olsa Az verir. Paşa bölümü bir kəlmə dedim ki, mən demək istəyirəm. 98-ci ildən mən bunu o dövrdə bunu özümüzə layiq Mən özdə dokumental düşdülər, sənətləşi var. Deməli, hamının ürəyində arzusu var. Çox adam asıl demir o arzunu. Amma de söz yaxşıdır. Görüşmək yaxşıdır. Hə, de söz. Ürəyində tutub saxlamaqdansa onu de söz daha yaxşıdır. O həm ziyarət, həm ziyarətdə deyir, filan kəsin olur, filan kəsin. Sən bir dənə latariya al, mən səni arzunu yerinə yetirim. Sən əgər arzu tutursan, ancaq bir dənə latariya almırsan. Mən kömək eləmək istəyirəm. Hə, mən istəyirəm deyim sənə kömək eləyəm, ancaq bir dənə latariya alsa, heç olmasa sən bizə olmaz. İndi hər bir insan arzu ilə yaşayır. Hamısı belədir. Mən də ürəyimdə təxmini arzuyum. Bizim məktəbi qurtarmamızın bu il 55 illiyi. Mən 70-ci ildə 2 nömrəli məktəb bitirmişəm. İki şirmanı, 2 nömrəli məktəb. Birinci sinifdən orada oxumuşam, oranı da bitirmişəm. Bu yaxınızda biz 55 illiyimizi əldə eləməmişik. Məktəb qurtarmamızı. İndi bizim bir aktiv adamımız var, şairimiz, şair yoldaşımız. O, Xaladin ustasıdır. Xaladin ustasıdır. Deyirəm, sən Şirvanı səndən yaxşı tanıyan oldu. Evlərini demək olur ki, 90%'de olmuşsan. Xaladinlikdən keçsin Paltalyuvandan da oğul oldu, kondisyonerlərdən dedim, hamını tanıyırsan. Sən say gör, bizimlə məktəb qutaranlardan saqqalan var, neçə nəfər saqqalı. Şimdi sıra gülməyə deyir ki, deyirəm, xıyla var. Dedim, kişilərin siyasını tutarsan, kişilərin. Kişilərlə məktəbdə bir adam tapa bilmirlər görüşməyə, öz məktəbimizdə. Fikirləşmişdik ki, aynı 14-də son zəngə gedək. Sonra baxdım ki, o məktəbdə bizi tanıyan adam yoxdur da. Ola bizim mənə tanıyarlar, mənim məktəbdə işləmişəm də, mənə tanıyarlar da. Dedim, babalar, mənə tanıdılar, yaxşı, bildim mən. Amma sizin heç bir orada məktəbdə biri tanıyar olsun. İndi biri qoğumu kimi tanıyar, nə bilir, biri yoldaşımı, məzun kimi tanıyan olsun. Amma bizim şükür Allaha, hələ ki, sizi bu məktəbdə tanıyan var, işləməyən olsun. Olsa da, yəni işləməyir də, bizim Məhəmməd müəllim də işləmir, mən də işləmirəm, xanlar da işləmir, var da, amma müəllimlərimiz var ki, hələ Nurəli müəllimdən Allah rəhm eləsin. Pakizə müəllimdir, bəli. Yəni, bunlar vardır, hələ ki var. İndi arzu edirəm ki, sizin əliyüzünüzdə də elə belə sadalaya bilək, sayda adamlar müəllimlər qalsın. Onu bir də mən özüm üçün, bu arzunu özüm üçün eləsin ki, Allah qismət eləsin, Allah ömür versin. Siz əliyüzünüzdə də iştirak eləmək imkanı yaratsın. Axır müəllimə bir latariya var. Toylarda
sünnət toyuydu. Hamımız gelmişdik. Dediler ki bana ya çık. O gün olsun büyük toyu görək. Dedim ben dedim ki Allah'tan ben bir 15 yıldır biliyorum. Ne köndelen gelir. Ne köndelen gelirsiniz. İndi ona göre de ben bir özüntü arzuladım ama hamıya devam edelim ki Allah ömrü versin. Ben sizin ilk görüşünüz yanında ki yer kafamı yürüyordum. Ama sünnət ödüm oldu. Yadıza geldi. Şamil'den oturmuştum. Yani 4 tane stol getirdim. Yani azalıp ben rəhmətə gedim mənasında azalıp yani hemen adamlar öyle ben bakıram ki yani burada olan O vaxtlarda salamatçılıqdır. Sağ iştirak Adam buradaydı, zabit buradaydı, Nəbi buradaydı. Görürsünüz bir 6-7 nəfər. Fəxrəddin müəllim buradaydı, Pakisə müəllim buradaydı. Oktay buradaydı, Ağabaliyev, bəli. Nurəli müəllim buradaydı, yanımıza gəlirdi. Nurəli müəllimə mən rəvat edirəm, müəllimə mən axırıncı dəfə gördüm. Artıq çox uzaq. Nurəli müəllimə 37 təvəllüd deməmiş. 37 ilə təvəllüd. 88 olmalı. 66 mənə, 12 il məndən böyükdür. 38 təvəllüd edirəm. Allah bizə 37 təvəllüd. Amma o da sağlam da, mən demirəm. 37 idi. Sadəcə yaş işini Yox, qardaşım. Əlinin üzründən görürsün. Əlinin üzrü axın yoxdur. Yani özün göz problemi varsa ben yakınlaştım bundan görüşeyim. Yine görüşüm dikkatlen bakır. Birbirimize bakın. Bakırsan ki insan yaşayış terzini her adam düzdür. Bazen adamın gözünden nasıl olmayan sebepler de olur. Ama 90%'e yakın insan özü kurmalı, öz yaşayış. Ben lüks şərait demirəm. Söhbət ondan getmir ki, aynı şey güzel bir lüks şərait. Burada bir vakit yok. Sadece ben hepsi bir adıma təbrik edirəm da, deyirəm ki, sənə arzulayıram. Bir də mənalı həyat arzulayıram. Bir dəfə bir yoldaş mənəcək ömür deyək ki, həyat nədir? Dedim, həyat sənin o güzarlarındır, qardaş. Ama ömür Allah veren ömürdür. Ben neçə il verim onu yaşayacaqsan. 90 il, 80 il, 70 il ama həyat sənin o güzarlanındır. O güzarlanın mənalı olsun. İndi hamımıza o mənalı həyat arzulayır. İnsanın sağlamlığı da çox vaxt gözəllikdə olur. Düzdür, özündən də kənarda olan şeylər çox olur, amma sağlamlığı da çox vaxt gözəllikdə olur. İnsan gəlib özü olmalı, bacararsan. Mən demirəm, mən hər şeyi bacarım. Yox, məndən də yaxşı bacarım. Ona görə arzumu dediyim, hələlik əlilliyi deyirəm, hələlik. Niyyətimi də deyirəm ki, Allah bizə nə qədər ömür verirsə, onu sağlam verirsə. Ola bizim uşaqlar demişdilər, Teyyumla Fəxrəddin qoşulmaq istəmişdir. Yəni məqam düşəndə mən boşacam. Problem, indi, valla buyur, mən dərs soruşacaq edim sizdən. Yaxşı elə, özünün əli olur. Yəni uşaq özür istəyirəm, birdən qoşulsalar olmur, hər dəfə qoşulur. Bizi üçün xoşdur, belə əziz olar bizi, nə vaxt istəyirəm, sözünüzü kəsə bilər. Allah hamımızın canını sağ eləsin bütün uşaqları, gələn uşaqları. Valla, mənim ürəyim belə dağa döndü ki, bu günləri mənim ümidim yox idi ki, bu qədər uşaq yetişəmdə. Allah hamımıza can sağlığı versin. Allah hamıya gözəl günlər qismət eləsin. İnşallah 50 illiyimizi, 55 illiyimizi belə mehriban, belə şən, gözəl. Birini dartır, 60'da gəlsin. 60'da mən demişəm, Sən ona görə deyildim ki, yanımdan çıxarım. 60'da demişəm ki, çay qonaqlığı verəcəm hamımıza. Çay yanında evin tortu yapır. Yox, o mənada dedi ki, sonra fikirləşdim, mənə çox geç satır da, mənim biraz ləzizliyim var. Dedim, 60'a qədər yaşayaram, bundan sonra 67'ye qədər gücüm çatmaz. Dedim, heç olmasa çay edeyim. Allah hamımızın canı sağ eləsin. Bu zahırızı gördüm, valla Pərvanəni, Səfra xanımı, ondan sonra rəsmiyyət
kendilərini görməkdir. Sevda xanımı, bütün hamımızın. Yaxşı, nə var? Yəni, bugün 45 illiyimizdir, kimin ürəyində nə sözü varsa, çıxıb deyə bilər. Ömrümüzün, günümüzün elə bir vaxtıdır ki, Allah hamıya ömür verir. Sevda Səfra xanım, hansız bir söz demək istəyirsə? Sən Allah qoysan, Ağsaqqalın sorarsan, səni seçmək lazım. Ağsaqqal da 62 yaşımız var. Bundan sonra hələ ağsaqqallı atlar. O nə deyir ki, o da deyir ki, şuraya Səsməklə, səsə qoymaq lazım. Səsə. Kimin də sözü var? Kimin də sözü varsa, vallahi. Emin boşuldu. Hə. Emin boşuldu. Mən də zəng eləmişdim. Karpozdan çıxıb da orada yaşayırdı. Aleyküm salam, aleyküm salam. Şeyler tuttum ki, yəni hamını görəbilirsiniz. Ondan sonra geçmedim ben. Yani sevmedim. Özü verici deyil. Sonra fətətdən götürüldü. Salam, salam gelin. Eyvim salam. Biraz yaxınlaşdır ki, lan alın görsün. Her bir saçma Programımızı görüşürüz. samaletren oldu. Kimyatın zavod işte Kimyatın oldu yapacağız. Tevfik, çok sağ ol. Kimyanın vermişim. Ben gezim ki bizim memnunuz verelim. Salam deyirəm, təbii, salam deyirəm. Doğru olması var. Yok. Fevral ayında. Yanında fevral. Tanıp gelip gelmeden görüşmeyi bunu saldım derse gittim oturdum fevral. Saldım derse uşaqlar ne bilirsen ders içində. Saldım derse gittim Hüseyin Fethü'nde çay içsin. Tasım benim çıxıb gözəndə görüp bir bakmazdan keçəndə Rusya sərhədində sakitlikdən sen bilmiyorum korkusunda ben düşəmirəm. Kesin ne? Sonra deyir səs gəlir. Bakma deyir. Bakma deyir. Ben səs duyuyorum. Bakma şimdi dedim deyir. Buna ders geçiyor. Geldim ustaşa. Sorsuz bir akşam düşündüm. Görmedi sen seni. Bak, aramıza hürmetimiz yapmış. O da bilirdi ki ben o şeyler ders koyup gel dedi ki neden numara arkaya sen dedim savabı olmasın. Ne Asya müəllimin imkanı yoktu onu oraya qəbul ettirsin. Ne de nişanın imkanı yoktu ki aparıp oraya pıl versin onu oraya qəbul ettirsin. Eğer orada dedim o qəbul olursa Olur deyim, sağ olun. o vaxt yapsatsa Dereli seviyorum. Sağ ol. bir il oldu Heydər Əliyev'in izləyirləri tələbələrin Rusiya universitetlərinə qəbulu yapacaq gəlir. Bak hem o güzel iki imtihanla girdiler. Sen de olmasın. Sen kazandı okudun. Ben de ikinci. Sen de ikinci. 81'de. 4-5 yıl devam edildi o. Bizden evvel olub, amma Ben o 4-5 yıl devam edildi. Benim Rahmetli kardeşim de ondan düştü. Bizim benim kardeşim Akif, sonra təvəkkül bizdən şeydə Moskvada qəbul oldu. O vaxt təsirə o kişinin dahiliyi bizində hissedilir. Heydər Əliyevin uzaq görənliyin, dahiliyin, uzaq görənliyin o hərbi məktəb yaratdı. Yadınıza gəlir də. Bu kimin ağlına gələrdi ki bizə hərbi lazım olacaq Hasansa? Hər il biz 2 dəfə manat təqaüd alırdıq. Ministerstvo bizə göndərirdi ora. Onu Azərbaycan verir. Bəli, Azərbaycan göndərirdi. Azərbaycan verir. Mən yadımdadır. Mənim qardaşım da həmin. İldə 2 dəfə. Hə, mənim qardaşım da Asaraxanlıqlarım alsın. 40 manatdır. O da tələbə üçün 40 O da, manat demək. o da həmin o patokla gelmişdi. O patokla 2 imtihanla gelmişdi.
Yəni bu İki imtahan yəni ki, iki imtahanlarına getmir. 4-5, o 4-5 alınır da gərək. Balın 5 idi. Bəli, 2 imtahandan da gərək 4-5 alınsın. Eksperimentlə. Orada yer az idi diye. Mesela ben de vermiştim de İlaqada vermiştim. İlk imtahanlardan 2'den 4 aldım. İkinci imtahandan sonra öğrendim ki o yer dolu. Bir il mən Gelebilmem, başkalarını tutulmadı. Tapdıq müəllimin son illəri. Tapdıq müəllim 81-də çıxıb da deyəsən. 81 ya 82-də. 82-də. Ha? Son illəri. Çünki mənim yadıma gəlir ki, müəllim. 82-də. O biz imtahan verib qutarandan sonra düzdü bizi aşağı. Mahmud müəllim. Aşağıda düzdü bizi ərzə yazdırdı. Bəlkə də uşaqların yanına gələr ki, ali məktəbə əgərləri qəbul ola bilməsən, məni könüllü surətdə kolxoza qəbul eləyəsiniz. Bu da bizi öldürürdü ki, dədə öz anı görür burada oxuyun. Mənə qaranlıq qaldı ki, tapdıq müəllim, niyə görə bu ərzəni yazdırır bizə? Mən də o üzə gedən ki, mənə düşməni idi o. Bir dəfə Çulundur seyrətməsinə gedəndə buna dedim ki, tapdıq müəllim, biz Çulundur seyrətməsindən imtahan verəcəyik, yoxsa məktəbsə onu dedi ki, Şirinov, sən mənə qurban olarsan imtahandan. Həqiqətən deyirədi də, Seydəli müəllimin tarix imtahanında yarım saat Mahmud müəllimə danışdım, dərsiz adı. Axırda mənə dedi ki, gedilən yoldaş Hüseynova da danışırım. Dedim, ay müəllim, yarım saatda danışıram da. Dedi ki, o səhv danışırsan. Dedim, mən bilmirdinizsə, və səhərdən məndən niyə demirsən ki, belə. Dedim, danışmıram. O tapdıq müəllim o yüzden dedi ki, Şirinov gəl, dedim, mən bilmirəm, heç nə bilmirəm. Qapını açdım, çıxdım çölə. Dedi ki, yazacaq, dedim, mən yazdım da. Yazın da, dedim, burada özdə burada oturmuşdu. Bu bizə ərzə yazdırdı. Dedim, xeyr ola, bu kolxozdan ötürü az qalırdı bizi öldürə. Çördüm ərzənin dalına yazdım ki, bu ərzəni bizə məcburi yazdırıblar. Sonra xəbər tutduq ki, hə, tapdıq müəllim kolxoz sədridir. Hərəsə 81-ci ildə o kolxoz sədri oldu. Kavrama başında. Neyse. Geldi mi? O geldi sonra Zibeydin. Zibeydin, Ben Mahmud'a siyah yazdım. Rusya'da okuyan şey vaxtında, Rusya'da okuyan şahitlerden düz Leningrad'da o lokomotiv. Bizim bir şahitimiz Resulullah'da, el kardeşim neydi o? İxtisaslı sürede işledi. Azə. Yazımdan çıxıb Bu işini okuyan deyil. Leningrad'da okudu, Demir Yol İnstitüsü'nde okudu. Sevran adı yazmıştı. Akif'in adı, sen kardeşin biri. Akif. Sonra ümumiyyətlə də kimlər var idi, yazıb vermişdim ki, dedim çıxış edəndə, dinən ki, bizim məktəbin məzunlarına Rusiyada bu qədər adam var. Onu o çıxış edəndə dedi, hamımız yürüyüşmüşdür, bir yerdə klas kimi keçirirlər. Onda Zibedə mənim özüm kənd məktəbindən, Rusiyanın məktəblərindən bu qədər adam, universitetləri bu qədər adam. Öz adamımızdır. Bunun Rusca savadın Asya məli bölgəliyi, kim verir ki, başqa kim var idi? Bunun ətrafında qonşusu Rus deyildi. Nə bilək, qohumlarından Rusu yox idi. Kim var idi ki? Gedib orada kazanda oxumaq, universitetdə oxumaq, onu üstü tutarmaq, bu hər adama qismət olan, daha doğrusu hər adam işidir. Getdilər, oxudular da bizim. Sən də ki, bizimkilər kimi paxıl deyil. Bizim qrup yoldaşlarımız bizə kömək edirlər. Mən məsələn, riyaziyyatdan başa sala bilmirdim. Bu buna vuruldu, bu çıxıldı, bu elədi. Mən kurçuluq verdim. Həm praktika müəllimiz, həm leksiya müəllimiz. Mənə o saat Aliyevada birinci ahərli baş verdilər. Çıxardırdı, daskada tez misalı eləyirdim, indi deyirdi ki, iyisini də. Dedim ki, eləyə bilmirəm də. Deyirdi ki, həm son dərsindən 4 aldı. 5 vermirdi, amma 4 vermirdi. Yəni, texnik universitetlərdə... Amma uşaqlar burada çox kömək edirdi. Otaq yoldaşlarımız, qızlar bizə nə qədər... Ona bilim lazım. Həm də bizdən qabaq olan Azərbaycanlı uşaqlar edir. Uşaqlar olmalı, bir ingilis dilində dərs keçirlər.
kənddə gedən uşaqlar görür. Şəhərdə oxuyanlar olsa, şəhərdəkilər görür. Sonra dərsi bilen varsa gelsin. Dersi bilen yok. Hamı mənim kimi avam döyürsünə qalır. Söz verən çalışır, indi qurbanlıq edirsən, hə? Yok varsa desinler de söz veren olsa ben istemiyorum. Hiç söz vermiyorum konalığa bileceğim ama söz verince konalığa da şıra gideceğim. Yox, hamı mənim kimi savadsız olmaz. Maşallah, hamı savadlıdır. İçində fəhlə savadsız mənəm. Mən də çaşdım da nalarım. Allah hamımıza ömür versin. Arzularına qoşulsun, hər birimizdə sağlam ömür. Birer bak, diğer birbirimize bakma. Hamı birbirinden olsa müzik yerimizde adeta olabilir. Diğer, hele burası söhbət elimden gelmişiz. Zaten müzik yerinde görüşünde cemaat birbirlerinden ne varsın? Kendi gelmişim o günlerime, İsa'nın Vakıf'ın hüzuruna gelmiştim ben. İçine çıkanda hüzurdan çıktığımda evmeli doğduydu, evmeli biraz söhbət edelim. Bir de hüzurdan çıkmışam sözde, 2 nefer geldi benden. Böyle kucakladılar, görüştüler. Özler de hissilediler ki ben bunları tanımadım. Bir ne dedim ben familyo denen familyonu ben tanıyacağım. Mamidov, öyle Mamidov'un elinde çok Mamidov var. Sonra da tanıdım. Bir nefer de geldi, o da geldi görüştü. Baktım ki çoktandan da görmediğim adamlarda. Sorsuz adını bitiribsən də ki. He. Mesela öz kendimizi sortuyla hiç olmasa tanıyıram. Yani okşadıram da, okşadıram. Ama mesela bu Hristiyan kanı, bu defa Nurbalan anasının, atasının üzerine gelmiş. Atasıydı. Atasının, he. Gitmişim bura, baxıram uşaqlar, hamısı gəlmənə, mənimlə tərsiz nalarıyor. Yani tanrımlar da var, tanımadımlar. Orada tanrım daha çoxdur, qoy səbəbi deyəcəm. Səbəbi deyəcəm. Yani o qardaş kənddə tanrım daha çoxdur. Siz bilən niyə? Oradan çoxsu burada oxuyurlar da. Oxuyur, Hristiyan olanda. Savada yox. Bəli, o uşaqlar oxuyurdular. Daha doğrusu oxuyanlar bura gəlirdi. Oxuyanlar gəlirdi bura. Həmin uşaqlar yadımızda qalmışdı. Mən bunu hər yerdə demişəm, keçən görüşdə də bəlkə demişəm. Əv müəllimlə biz ən çox uşaq saxlayan biz idik məktəbdə. Dərsin bilmədi, otur dərsi gəlməyə cavab ver, sonra çıxdı. Mümkün deyil də, başqa yolu yox. Hamı da bilirdi. Bizim əv müəllim gəldi, qapını döydü, dedi, əfirəm, sən də buradasan. Mən bir adama söz vermişəm, evdə mənə gözləyirlər, uşaq saxlamışam, uşaqları bıraxıb gedə bilmirəm. Gəl sən onları almaya mənimlə. Gedirdim, deyirdim ki, əv müəllim, rahat olmadan, bunlar gələn dəfə 100% gələcəklər, özün Allahın adı. Bırax bunları bunu nisqsi desin, məndə beylənci olanda o da eləyirdi. Yəni, o söz demişdiksə bunu belirləyəcək, o mümkün deyil də, dərsi bilməyən adam, dərsi danışmamış getirəcək. Gəlib danışacaqsan gedəcək. Allah rəhmət etsin. Zahid var, bir zahid. Ola abaraya düşəndə bizim çətisində. Zahid də orada dərs danışır. Dəfə dərs danışır. Bilmələm. Niyə bilmirsən? Bilirsə, o komutları borsalığı da açdım o arka laboratuvarında, benim kesin olarak geçti. Bunun demək şu düz mədəsinin üstüne, böyle sodu deyirlər. Şimdi vurmuşam, gəlmişəm otağa, dərsə. Qapı qalması, görürlər ki, yerə sərələnir. Uşaqlar mənə dedi ki, müəllim öldü yox orada. Dedim, gedim köməyə iniyor, getdilər, üzünə su yazılırlar. Şimdi yaxşı, onun ya atası, ya anası, ya kimisə gələ bilər deyim məktəbə. Anası burada işləyir. Yox, deyirəm gələ bilər deyim məktəbə. Və o sən olasan, mən o məmurda demirəm, hamırsan. Hə, yaxşı, kimsə gəlib radım tuta bilərdi ki, mən uşağımıya görürsən. Birinci de onlar bilirdiler ki biz dersten başka şeyden uşaq öğrendik. Uşağın kulağı biraz bək dartırsa. Qarpoz bazarı görür, istədiyi vaxtı İcazə aldı. Əli qaldırmış. Yaxşı, mən elə bilirəm, dərsin bölgənə dayım.
Hayır sağ ol. Şeklimizi çok şeyle bir Çəkili götürdü o gətirəcək. Mən də Atma çayı mənim buyurun. Salafandı Kim öyleydi da? Bırak riske. Bura biyoloji. Kesin kesin. Burada biyoloji. Bura ne yazdı? Kime veriyor ben? Tamam öyle. Temaşet gelin, temaşet. Rafik sen her yere bak. Burada yani bir şeyle Beraber ben gördüğüm bu. Ben mesela o iki anı bak bunu ayrıca anı götüze harcına çıkardılar. İki anı belki de bilmiyorum. İki anı çıkarsınlar. Çok ben sıkmıyorlar ya da böyle yalanlar dileyelim. Sertin çıkardığında yaptığını götürmeye yazdı. AB'li de burada kaldı 2 A çıkılsın 1 üste gelsin 3 A üste gelsin 7 çıkılsın 14 beraber bu nedir? Sadeleştirir. Sadeleştirir bu tenlik değil. Bunu sadeleştirende burada 2 A'lar 3 A bu elədir 5 A. Bir yazıda 2 AB mütevzede 5 A 5A sonra Gümüş 6 ha? Abi, hep yanımızda kalmıyor. Sen de bakıp kalıyorsun. Ancak öyle bir sadeleşme aslında ne sadeleşme var ki burada? Yarına kadar. Sadeleşme 2 ayar orta görmeni grafa, bunu bilmirsən də. Yoxsa bütün görmək olardı. Sağ olun, diqqətinizə görə minnətdaram. Bir daha inşallah. İndi buna komsomol otanıydı. Yok, komsomol otanıydı. stul alsın. Nereye otağında? Komsomol sonra yedi. Buna ne bileyim, sonradan ne oldu? İşte bir işlem vardı. Komsomol. Sana mehmanı öldürmeye yapacak. Yok, bura edebiyat. Orası da üstelik.
Bizə danışırdı. O dövrün ictimai, siyasi vəziyyəti. Başlayın danışmağa. Bir dəfə tamaşa, məsəl ki, danışır özü. Mən deyir danış, mən də durmuşam burada. Danış, mən danışıram. Sözümü kəsir özü deyir. Mən deyir, ağzıma açıram, deyir ki, qoy, mən danışamıram, axıram şey deyir. O da deyir ki, bu mağmuriymişdir. Deyirəm o müəllim, mükəmmel danışır, mən də sözümlə deyim. Siz deyirsiniz, mən deyə bilmirəm axı sözlərimi. Və yaxşı deyir sözlərimi. Bu zabit de. Deməli deyəni adil çox deyir. Adil deyir. Mən adil söz danışır ki, hər cümlənin başında deməli. Mən adili Mehmanı döyülür, yoxsa süt döyülür? Transpekt tutmamış deyil. Əhval deyil ki, mənim cırdı der. Allah mehmanı çıxartdı burada nə qədər döyülür. Gözü, mehman o gəldi, zəngə, buz batmışdı daha doğrusu mehman. Yurdum nə qədər yurdum, Nəsə Şamil müəllim mehman. cavab vermə, telefon sönük oldu. Dədəsi də düz yəni. Bizim də keçmiş gəlmək istəyir, vəziyyəti öyrənmək istəyir. Bir görün, xəbər çıxmadı. Bu tərəf yazılarından var, hərəndə sırası var ya, çox qızar. Bu sinirlərin əlaqədar sərbi xatirələrimiz alım olub, yoxsa olmuyor? Birinci dəvət edirsən bizə gəlir. Yox, keçən dəfə biz yaptırmışdım, Gezdəsinə Allah sanı sayələsin, yaxşı oldular. Deyir, məni gecə saat 12-də ağlatdırdın. O Nərminə var idi, 2 dəfə rastlaşır mənlə. Mən gələcəm ora, mənsi orada yer hazır ol. Elə dedim, keçən görüşə gəlməlidir, gəlir çıxmalı. Yox, mən zəng eləmişdim, dedi ki, valla, kişi əməliyyat olur. Sarı qız idi. Yengibanın qızı. Bugün o tabi bizdə 2 dənə rus söylüyor. Raziyə müəllimə bizə dəstəyirdi. Asiya müəllim aşağı sinifdə demişdi. Nadiyadan sonra Nadia orada idi, Nadia buraya var. burada işləyir. Nadia buraya yok. İki müəllimə işləyir, Fəridə müəllimə, Qayfuddinov. O işləyir. Nadia orada işləyir. Buraya bu şeydən alırdılar. Sonra Nadia müəllim gəldi. Fəridə müəllimə dedi, Qayfuddinov var Fəridə. Bakı atar idi. Zaman kızı, Kardon Kamız Kardon'dan 5 dəfə yatırdıq ki, kim Azərbaycan dilində danışacaq. Bir zaman dersi dedi, baxın. Nə oxudular? Sənə cəvə. Getdim bak, projda danışdım. Aşağı düşer. Qapalı zal var. Buradan aşağı düşeydi. Buradan aşağı düşeydi. Gerçekten bak, gerçekten Yasin'in aynen önermeklerini. Ha, bu tarafta. Bayıl. Ağaçı. Zaten biz olmasın. Ağaç sonuncu sözde biz ben ona kimi En suluk uşaqlar idi olar. Yenə də bütün ömrə başıma dönər mən dedim. Mən mühərrikim oluram, bu nasıl olsun? Geçərlə müsaade geçiydi bunları yola saldı. Geçin, üstə.
Şeydən sonra baxırdım. Qarğıdan düzəldirdi də hər fəkir. Axırdım çəkilər şunun altında gedirdi. Ay bunu hasılın burası sarar. Özüm ölüm dayanırdım suda kıçım yerdi. Ondan sonra hiss eləmiyirdim. Daha istəyirdim. Gel gün. Gel. Başında otur yarın günü bak. Enes Beats on the track.
Sivil çıkardı. Hayır, bir kentte Allah hakkı. Her ülkede bir senetsiz maşın kalmış. O süt taşıyandı, ot taşıyandı. Yok, yani olsaydı yaxşıydı da demek istiyorum. Olmasa yaxşıydı da demek istiyorum. Niye? O da bu kadar uğurluk olur. Ne bir şey sen... Benim indi oğurluk yok mu? İndi bak bu sünniler var ha. Yerli bir kentte. Oğurluk olur. Şimdi bak oğurluk olur. Ağzırmasın dersen kim? Ama bir de var oğurluk olur tapıyorlar bilmiyorum. Onu özleri yani. Süt taşıyanların hamısı var senetsiz. Ot taşıyanlar, maşın Sen evet sana niye valasın? Korkundan Allah'ım da götüren kardeşime soğuk yedi. Halbuki vermeye diyorsun da. Niye vermeye? Niye? Aslında başım soğukluğuyla mahmut. Hem verirler kendi Allah kötü. Soğutan olmaz. Yoldaşını herkes. Aile de herkes. Orada kapıda geldi. Götürün. Yanlış olmalı. Batları girdi. Mənə əmiyim boydalığından öyrədim. Sənə Çaktır öyle kadına dedim bunu yine. Başını etmemekten koydu. Buna bir... Zahmet sakin. Heydər Əmir özünlüğündə üstən bir qərar Gözünü üşüttün doğru mu? Şimdi ya şunu bir yana ondan başla hər. Allah Demek çöpte de ya. Beşlerde de yok. Musi'yle dedi. Bir saat, bir günde bir yüzde Sadece olak qədərində. Valla götürün ben yemek götürün. Nasıl? Yemek götürün. Mayıs. Geçen hikayemizi kaybediyor. farklılık edecek söz ver. Kim? Sen ben öyle. Şu an mektep karım. Büyük çiçeğim var. Oraya bak sen bırak. Əsr eləsən. Gel gözəlim gel. Hamınızı hoş gördük. Maşallah sen sevdin ya yemeği sevdin. Candan istəyirsən otur. Keçid bura. Bir tabi uykuyu bir atası oradan gelecek. Ben kişiyeceğim. Şimdi gidilen kerana bunu somatını saklar. Böyle narahat olma. Şimdi çekmişler. Ver kapı ver. Yani bilirəm deyəndə ət yemirsən, nə yemirsən, onu demək istəyir. Hələ onu demək istəyir. Onu demək istəyir. Haracın gidip bize hesap yazmadan. Rasim'le necə sana? Elçin bəs onu da deyərsən. Bəs də deyərsən. Yox, mən inanıram ki, Rasim mənə gedir. Et sağ olsun. Yarat bir yaraymış. Rasim. Zəhərli bir deyirəm. Adam var mən ki düz 2 ay həkimin Bakıya getdi gəldi mənə. Mənim başıma gələn. Ona görə də onlar onu sinənə qoydular. İnfeksiya bilirəm. Buradan 10 dənə öyrəsinlər. Ata.
Bunun yanında Siyah süzmüyor. Kısa içmez. Kısa içmez. Kısa senin özünü yaxşı apardı. Çek sübutlu kebap yemek. Sonra boynumuza koyacaklar ki yedirler. Boynum sarı. Çek karı. Valla babam öyle bir şey söylemez. O ayrı şeyde. Badım sanırım. Söyle babasıların sözünü. Çek yola hamsi bir. Ya Gülbir'de benim başlasın ya Mehmet benim başlasın. Ne? Yok meclis vallahi yaşlı değil. Sakitiydi burada. Kimse öyle sözü var derken siz. Orada gedikdə məktəbdə dedik. Cəmiyyətin aktiv üzvləri hamısı o tərəfdədir. Bu tərəfdəkilər passivdir. Olacaq da biz çaydan ötürü girib. Sivarişi o tərəfdəkilər verirlər. Sağ o tərəfdəkilər verirlər. Biz iskən çay verəcəksən 3 dəfə deyərib gedin. Çayım belə çay bizə. Sen şu göre sen ne terisi sen gidelim. Yox, mən. Bize çok mani olur. Mən yürüdüm canımda axırıncıdır. Yok kudursun he. Kudursun hele. Tək. Önüne uzadırsan. Tək sən deyən Mənə olsun. əlin uzat. Ha öyle ha. Onun əlin geri qaytarmıyor. Yok diyorum. Elə bir söz dedi ki, təki dursun, mən də ona görə qaldırdım. Bilmediğin işi koyuyorsun sen. Elə söz dedi ki, valla mən əlim öz-özünə qalxdı. Satan canım deyil. Allah canınızı Sağ olun. Sen bir abi ilə dinləsin. tək elə yemsin gülüm danışasın. Sağ olun. Rafi beni zengileyende təqid koda düştü. Şöyle bir işim düştü. Ha öyle falan. Bu ben ne işim var? Qorxuzuram ki, sonra belə deyəndə şükür eləsin gələsiz ona görə. O Dedim sen saati, Əvvəl qorxuzum, sonra saati mekanı mənədim. Saati getirdim. Dedim saatlə mekanı mənədim. Böyle deyirəm ki, bir qorxusa dükkən nə yaxşı, gedəcək yaxşı. Yo yanındaki de mekanı. Milyon nail olmalı. Arzulayanda gözdən məclis Saat alttan düşürdü, saat Birincidən yol qabaqçın bu. İkinci də olmuyor. Son olacaq, bunu hazırlanır evdə. Uşaqla nəfər reaksiya verir. Orada hamı deyəndə bizdə də o qədər çoxdur. Bir dənədir, sonra görsün desin ki, nə reaksiya verəcəm, nəfər yanaşacaq bu məsələyə. Fərdən Allah'ın bu sizə deyirəm ki, bir söhbətə salın, bir baş qarışdırın, bir şuluqluq salın burada, biraz uşağın fikri qaçsın, dağılsın, görəsin ki, hə, razılıq versinlər. İndi uşaqlar azad böyüyür, müstəqildirlər, söz sahibidirlər. O vaxtda bizim sözümüzün kəsəri yox idi. Nə deyirdilər, o cürdə olmalı idi. Gözümüz açıb nə görmür? Niyet elə ki, öncəli 3 gün hava işiniz. Çox yaxın buyurun, Oradan gelin. Yedi neçə qədər dal gələcək, yəni gəlir. Var elə bundan başqa. Müqabilə bağlama. Bax onu. Geçsin gelsin kesin. Ben o düzdür. Geçen müqabilə bağlı. Gelmese kesin. Biri olur. Gelmedi. Yağış veriyor, kurban kesin. Yağış çok yağış. Sizə də bir şey demək istiyorsun. Allah ölənlərə rəhmət eləsin. İçinlər da yaşımızın o dövrü indi açıb dərdimizi hamımız deyə bilərik. O vaxtda mən həmişə deyirəm, o qəlbində də nəsə belə də o yeri olan bir adam. Bir dənə 20 köpüklü yat qırtqanı qorxa-qorxa verirdin ki, Allah görəsən mənə nə deyəsən. Məktəb vaxtı. Məktəb vaxtı da. Əlimizdə gizli saxlayırdıq ki, mamet gəzirdik ki. Mənim o qısad vaxtı rəhmətli yapamdı, sən tanıyırdın, tərs adam idi.
Dedilər belə-belə. Dedi uzağı Şirvan, bir də ki öz kəndimizi. Oradan qırava çıxmamaq şərti ilə, nə bilim dedi, Korun ülküzündən keçənin tapı, nə bilim nağar, öz elimizdən, obamızdan, Rəhmətli imamam da deyirlər ki, elə bir kör keçər bizə qalır. Bıraklarımızı atlamak olur, merak olma. Oğlu verirsən, axıra Kabul ver ha. Ben evde kabul. Geldim Molla'nın yanına ki bu Molla. Yok oğlum. Göz. Kesmeye götürmüşüm. Nizamlı kamçasında. Bir de İskendername'de böyle bir yer var. Değil. Ama doğdum birinde ben. Şobanın rüşvet vermesi. İskendername'nin ikinci sitesinde, üçüncü İlmanlame şerifine var. Çobanın qoyundan bir tane var babanı. Bu ötküsünə gəlmir, bir yaxşı da iti varmış. İt də qoşub canavara, oğlu qırır. Dedim ondan yanına, bir dua gəlməni bitirir, canavarın əlçəsində. Yəni cəmdək aparır. Onun Ruslar mutlaka çekilir. Yəni yaxşı yeşil cəmdək aparır. Molla baxır, itə nə dua, cəmdəyə baxır, tağını sulanır, yoxun sesini açılır. Bir də yazır, amma da heç kim, kitabda da elə yazır. Güzel düştü etine, ayağı bu sivri içinde çalışsa, gördüğünüz bence tilmetmeler var. Yani həqiqət elədi, ha, mən oxumuşum onu. İskendername'nin şimdi şərhnaməsini. Yani bunu da eləyirlər. Cəmdən xatirinə. Ömrü boyu yiyəsine. Bir də Rus kaberin düzülüğünü tutarlar. Doğru. 100 şeyden yüzü sağlıyor. Yani Adım sağ olanı. Sağ çok sağ olun. Allah razı olsun. Zahmetimizi çektin. Yani bizim bu görüşümüzü, bu xatirələrə köçüktün, vərəqə köçüktün, bileriye listeye köçüktün. Ve arzu edirəm ki, bundan sonraki görüşlerimiz daha çok olsun. Daha büyük sastavlarla. Yani heyətlərimiz azalmasın. En azından bu günkü səviyyədə qalsın. Burada iştirak edən və eləməyən də hər biri. Yani iştirak edən bilsinlər, imkan versin. Nizamımızdan da böyle kimsə söz demək. Sağ olun. Siz de mesaj olmalı. 9 yaşında rayonda yediğim zaman kar. Akademi. Ben de akademi. Ben de akademi. Ben diplomum, bir akademi. Diye gel adam ne olmuş? 29 yaşında zorluğu işlemişim. Bir maçlım pozitifinde rahmetli taktım. Sen ben yakıştıracağım. Neyse. Kendisi de yanıma gelmişsiniz. Əziyyət çəkdim. Çəkmişə görə minnətdaram. Çox sağ olun. Götürməni de bırakmazsın. Toyuma gəlmiş. Vahid mənlə Davud müəllim çox güclü münasibət var. Ne oraya geldi? Onun etindən gələ gözün Davud müəllim gündə oturdu. Sağ ol dedi. Allah canını sağ olasın. Yox, sərdir. Alxan deyir buna quduzuq iynəsi. Daha keçmir ha. Daha alem bütündür. Baha bu Quduzuq elə gedib götürdən sonra da başlayır. Vallahi. Allah razı olsun. Sağ olun, sağ olun. Devamlı zəhmətli əmək məsulatlı bir buyurmayacaq. Bir de bizim enerjimiz yoğun etkinler inşallah. Sayımız hele. Yer daha yetan sarılır. İnşallah, sağ olun. Bir dakika. Sosluğum deyəcəklər, amma tanıyır. Ha? Çinli olan yüzü. Yok yok. Şöyle mi?